Dünəndən etibarən minlərlə səravi vətəndaşlarla yanaşı bir çox məşhurlar da vətəni qorumaq üçün könüllü hərbi xidmətə olmaq üçün qeydiyyatdan keçirlər. Biqaz xəbər verir ki, xalq artisti Faiq Ağayev Azərbaycan ordusunda könüllü hərbi xidmət üçün qeydiyyatdan keçib. Bununla bağlı Faiq Ağayev Instagram hesabında paylaşım edib. O online müracaat edip ve fotonu paylaşarak, zeferiyle ile yürüş ederek biz sözlerini yazıp,